Topbaşan doktor doktor oldu yok he. Taze vazife der ki Hristiyan yok. En azı mövqeyi bildirmeli ki ben bu gün artık bir tane yok. Ona dinleyin ben. Ve çalışın ki özün için bir program götürəsiniz, bir vəzifə götürəsiniz. Her haftada bir adam, her ayda bir adam. Her bir üzümüz ondan sonra haftada bir adamı tabi ile inanı getirmeli qaracağı ki sən gəl adetiniz olmaz. Belə bir program tutar qursu başlaya, yəqin ki iki aya Lənkəranda doğrudan da bir tamam başqa bir mənələrin şahidi olacaq. Qohumları, qardaşları, dostları, hepsinin yazdır. Yani onlar bizimdir. Yani biz oraya saldırır ki, onlar hansı bizimdir. Onların parti siyasını yazdılar, bəkləmələr. Yani yok, parti siyasını yazmaqdan başqa, mənə demək. Sabah bir gün lazım gəzmək üçün elbəti edəm. Tək. Bu qaribən de 150 nəfərdir. Çok yok. Yani 150 nefer biz seçildiler için 150 nefer normal kelebeğler, normal bizden başlıyor. Yok ben... Parti üsulları siyasetle 150 nefer. Onu yemen istedim ki partiyanın sıravı funksiyonunu artırmak lazımdır. Resmimiz olsun, yuvardır, özüne vazife bilsin ki, bugün miting olmalıdır, özüne bir gitmeliyim oraya. Biz de bu adamların sanatı yok. İmkanımız, biraz mali imkanımız olsa, biz de birbirimizin. Yani ben bir de kesinlikle. O problemle ise yine iş yaxşı gelir. Yani elə bir deyək, yol xərcidir, nədir o müəyyən müəyyən bağlısa. Bir de lazım ki, yani, biz bilək ki, Lənkəran adında bizim nə qədər narazı insanımız var ki, biz onları təşkil edə bilirik. İstənilən qalxıb istənilən yerə gedə bilərlər. Bu məsələ. Bunu artırmaq lazımdır. Bir de bayaq dedim, bir de təşkil edelim çünkü 422 nəfər siyasi adamımız var. Biz de onların mühendisinin sonunda da baş edilmiş tutmuşuz. 420 nəfər qaldı. 422 nəfər qaldı da siyasi. Yolan siz savcı olmasa olur mu? Yok, onların yok. Savcı var. Savcı var. Yeni harcalar da var. Ben onların bir yerde sağlayan ben. 412'dir de biz. Bundan sonra artacak, bundan sonra kabul artacak. Yok, Ermeni bir ciddi eteri götürüp film kendilerde özellikler, biznesi özel konumalaşıp artırlar, təsdiq edilmezler, ben özüm getirelim orada, özellikler, dostlarım oldu. Buranın təhkim kimdir? Şafodur. Hakimler ne var burada aklınıza? Kompromisda, aklınızda şu kompromisda. 2 ay Mart ayında, 2001'inci ilin Mart ayında. Kompromisda idi. Akıl ayda kompromisda. Kompromisda idi, Mart ayında. Ne böyle növbətin birinci, yaşdaydı o, başı qatıyordu, mənim fikrim vardı onu deyim, getirdim onda. Mahir müəllimdən bir şey yoxdur, qatımız orada. Uşaqlar var, dedim ki, yaşda çalışırlar. Bu zonanın dəvət eləmişsin, niyə? Zona müsabiqəsində gəlmiş. Gəl, bir dəvət eləmişsin. Zona müsabiqəsində gəlmiş. Sərdar Bey, keçən işlə şey, zona müsabiqəsində gəlmiş. Yox, bizlə dəvət eləmişsin, gəlmiş. Bilmiyorum, ola bilər işi zandı çıxır, şəxsi işi çıxır, atası xəstəliyir, xəstəliyir, ola bilər. Ola bilər, ola bilər, hər halda təhkimiz işimizdə şəxsi işidir bura. Siyasi şuranın hər bir üzvü, hər bir rayonunda iş aparmalıdır, bizim bəhsdən bizim borcumuz, biz de aynı. Təhkim olunmuz, ben bilmiyorum, deyirlər ki, buna müşavir, müşavir belə işlemişəm. Ben o təhkim olunmasını bilmiyorum, təhkim olun ne deməkdir? Yanımda ki, o müşavirlər təyin olur, ben sual verdim ki, ne, bunun təlayətləri nedir? Dünyamızda da ben bağlı mektubu sana koydum, müsemeliyetlerim neden ibarettir ve ne işler görürsün? Konkret onu bana başa salmış. Düzdür, bana başa salabilmezler. O kurlar orada bir kelime. Öyle böyle de oldu. Neticesi ben gördüm ki öyle böyle. Ben ne de demiştim, böyle de oldu. Yoksa saraya da hem meyve değil diye iş yok. Ulan ben de. Ben de sarmanın mutabı. Daha doğrusu halk benim çok kadar uzaklığı vermiş. Bizim şartlarda öz şəxsi olaraq haqqımızdan istifadə edirik. Məsələn, kəndin tapsaq qalmışlar ki, qalmışlar, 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 kəndin bütün işlərində təsir edə bilir. Həmin bu adamlarla biz görüşə bilər və onlar bizimlə həmlə edir. Həmçinin şəxslərdə, bizim məcanında müəyyən böyük şəxslərdə, kiçik şəxslərdə icra müəyyənlər var. Bələdiyyə sərdələri var ki, və o seçki məntəqəsinə qalışıqda qalışılmış sərdələr var ki, bu ki, hər dərdə həmin adamlar seçilir. Bizim onlarla münasibət qurmağa imkanlarımız var. Hatta Arif bəy dedik ki, icra hakimində müəyyən adamlar. Gələcəkdə bunların növbəti nə olacaq?
kimin arasında olur? Bu idran numaralar. Mesela. Abi ben kabiliyetine razıyım. Ben Arif Bey'le bu halde tanışmışım. Demiş de bilirsiniz. Lənkəran şöbəsinin maliyyə dəstəyi. Lənkəran şöbəsindən təşkilatı dəstəyi. İdeoloji təbliğat dəstək verən hər bir adam sağ ol sizin başlarınızla yani, tarif dərbəsiniz. Rəsul bu yerə təqdim olur. Bu adam ulan ulancı görür. O da onun Qaradağda mitikava bizim bir iclasımız vardı. Rəsul müəllimə belə bir sual verildi. Rəsul müəllim açıq tekstdə mevzu söz dedi. Dedi ADP'ye bir qəpik bu ağır günlərdə yardım edir. Bu ağır günlərdə ADP'nin mitiklərini dəstək verir. Hər bir Azərbaycanlı vətəndaşının mən borcu qaytaracaq. Yəni hakimiyyətə gələndə onlar bütün xüsusi şərait yaradacaq. Bu da təbii ayrı bir şeydir. Belə olmalı. Fikrim satırlar. Sizi maraqlandıran suallar bəlkə sizin özünüzə konkret suallardan tələb edir. Biraz aktiv olun. Ola bilər ki, biz daxil etmasında, yəni biz hansı təşkilatlanmıra çox təsir məsələdir. Qurban bəy böyük sədir, yalnız ADP yox. Qurban bəy AXDP təşkilat mandatının sədridir. Biz bax o vaxtı şəkillər də qalır. Bizim AXDP-nin qərarcağında o idarəyətinin görüşlərdə şəkillər hələ də qalır. Yəni o vaxtda təşkilatlanır. O təşkilatlanır hesabına, ideyaların hesabına o müxalifət müəyyən qələbələrə nail olur. Mən xahiş edirəm, siz biraz aktiv qasıslarda... Ondan da bir dəndə mən sorun var. Şəxsi problemləri deyilir. Nə var? İmkan daxilində yanlış öldürmə yerdir. Bu şəxsiniz. Bir dəfə bu mitingdən sonra gələdiniz. O zaman mənim bizim çağrıq mularla dedi. Bu mitingdən olanda, biz ilə yətəb xoşda günəm işləyib, bayaq ilə gələdi, işin vaxtı gəlmiş. Həqiqətən, kəlamdan sonra mənə çox bəlli olur, bu altında biz mühəndir. Biz oğlunun başlaması ilə bilər və həmin gün istifa verilsin. Və bu, həsiliyyətdə demokratik qədər üçün təhlükə yaradır. Gecələşə bilərməyəm. Həm gecələşə bilərsəm, demokratik qədər başa düşdüm. Heydər Əliyevətdə saf sağlam olsa belə, oğlu İlham Əliyevi başnazı təyin eləsə belə, Azərbaycan müxalifət üçün heç bir qorxu yox. Buna əmin ola bilərsiniz. Bu tayfanın erası bitdi. Yəni millət sanki bir qorxu yuxuyor. Bu yuxuya bu il son qoyulacaq. Yəni biz bu məsələ qətiyyətliyik. Rəsul müəllim açıq dedi. Məni də öldürsələr də, mən gələcəyəm. Hətta biz deyək ki, o müəyyən mənələrlə Heydəriyev problemi verilməzsə, mən görsəm ki, artıq Heydəriyev orada olurlar. Mən gəlmən gələcəyəm. Qoy öldürsünlər. Ondan sonra nə olacaq, qoy olsun. Bəyə mən dedim, hep qarşındakı əgər özündən qorxmuyor, sənin qorxacağına, ən azı qanunlara hörmət edəcəyini, milli mənafiyyələri üstün tutacağına ümid edərək sənə hücum edirsə, sənin haqqını tapdalıyırsan. Sən deyilə həmin argumentlər ona hücum edib tapdalamaqsın, məsələdir. Əvvəl Heydərin səhəti olduqsa ağır. O adımı ata da bilər. Kəş o adımı atsın. İlham Əliyev 9-10-cu gün qalabilir, deyil məsələdir. O, deyilər, ot köküsdə bitər. Belə bir söz var. Amma başa bilər atalan söz, deyil, oddan nə töyər? Küçül töyər. Bunda kök ola bilsin ki, güvə yaxşıdır, bunlara elə gəyə yaxşıdır. Amma Heydər Əliyev ancaq diktatura rejimində, Komünist Partiyasının vaxtiyyatı rejimində deyək ki, qabiliyyət, müaşiyyət edə bilər, idarə edə bilər. Demokratik cəmiyyət liderlərinə çox çətin, çox. Bunun sonunda ADP kimi partiya, Rəsul Qulyev kimi lider lazım. Yani o qorxulu problem yox, narahat olmuyor. Bu il həll olacaq hər şey. Buna bir dəfəlik hamı ilə malıdır. Buna əmin olmalısın. Bu şey olacaq. Bu il olmazsa şəxsən siz məni bilə görmədiniz. Ya ölü ya diri. Bu məsələ bu il ya biz ölməliyik ki, bu adam işləri eləsin. Ya da ki,
Bu ölmənidir ki, xalq adaqlığa çıxsın. Qatı qərar, buna şübhəz olmaz. Buyurun, buyurun, Kətdə mən təbliğat aparanda, mənə sual verdilər ki, rəsmi gəldi. Kəlcana kəndirlərini söylədilər. Mənə deyilər ki, sən bəra təbliğ veriksən, yəni fərdən ki, müxarifətin dərəcə qoyucudur onu. Ləm rəsul ilə burada yoxdur. Onu sən necə dəstəkləyirsən və yeni mətbuatlar belə bir informasiya verirlər ki, Azərbaycana gələn kimi tutacaqlar. Yəni bu nə nəqələrdir? Aydın mı? İndi siyasi mübarizə gedir. Edeyle gözəl başa düşür ki, 5 ildə Amerika'dan çıxa bilmiyor Rəsul Qüleyevin, birdən-birə Avropa Şurasının rəhbərliyi tərəfindən rəsmi dəvət olunaraq Avropa çağırılması və Avropanın müxtəlif dövlət başçıları ilə, parlament üzvləri ilə görüşlər keçirməsinin siyasi mənası nə demək? Bu gözəl başa düşür. Şübhəsiz ki, Heydər Əfəndi onu başa düşür ki, Rəsul Qüleyev Azərbaycanı yaxınlaşdırsa, ictimai siyasi fəallı Azərbaycanlılar, həndəsi sistemini artır. Bunun qarşısını ben almağa çalışır, hansı yolla olursun, bir dənə əlinə o gəlir ki, kişkirsin ki, bu cinayətkardır, nə bilim, bunu tutacaq, asacaq, nə edəcək? Adama deyərək sənin unutma fikrin var da oradan da, çox bilərsən. Dolayı Allah, imkan ki, hə, gəl, gəl, ne zaman geldi müstadiye? Biz ne yok şey bu? Siz o meşrubatta da o aşımaranın, aşımaranın bakmışsınız da. Allah bizim bir sevmeye gideceğiz. Aşımaranda kosun bir kosunluk var ha. O çok şede bir büyük meseledir. Onu yani hiç zaman sonra kim bilmezsin. Değil, yok. Aşımaranda. Gel deyir ki, ey kim sen orada meşrubatta da o? At kapını gelesen öldüre. Heydər Əliyevin nazirlərinin bugünkü bəyanı yoxdur ki, gəlsəm tutacaq, gəlsəm tutacaq. Əgər öldürməz ki, yəni gəlib deyək ki, aç sənə öldürəcək. Qosu gözlədə qorxaqdır ki, Hüseyin Hacıbə öldü dahilə bax, ha! Qosunun qorxaqlığının belə təqdim edilməsi də öz dərdi tapıldıdır. Qosu qorxusundan deyir ki, açma qapını, atacaq öldürəcək, açma bilsin. Deyək, kim sənə öldürəcək, aç qapını gələk sənə öldürək. Deyək, ey Rəsul Qüleyev, gəl Mazarabadan, gəlsə sənə tutacaq. Çünki qorxur. Yaşay bilir ki, Rəsul Qüleyev Azərbaycana gələcək, o da onu tuta bilməyəcək. Rəsul Qüleyev bu tayfanın iddianaməsini yazıb çoxdan. İnşallah o iddianaməni də məhkəmələrdə müdafiə edildi, görəcəksiniz ki, nələr törədiklər Azərbaycanda. Rəsul müəllimin haqqında bu Heydər Əliyevin nazirlərinin danışan söz gəlmək, o nazirlərin bir çoxu birbaşa özləri zəngə və əlaqə yaradırlar. Bizlə də rəsmən. Bəs eləş ki, vermiyik. Bunu danışsınlar. Heydər Əliyevə lazım olan şey onu deyəcəklər. Amma Rəsul Qüleyevə lazım olan şey onu deyəcəklər. Məqamı var. Namık bəy, sizin bəkə bir təşkilat tarif edin. Seçkinə bağlıdır kəlaqlaşıq. Biz bu rejimə dəyişdirəcəyik. Heydər Əliyevə rəsmən bir yazıq olacaq. Məsələ olmaz, bir gələcək inşallah. İnşallah Allah mükürəyim. Amma əsas məsələ yenə biz qətiyyə yapmanı seçkiyəm. Lab xalq gəlməsi bu səs versində, o səsin diyəsi olmalıdır, o səsi qoruma olmalıdır, o təsdil etməlidir. Bu əvrəm əvrələdi deyil. Biz də seçki atıbından müəyyən əsələr anıqlanmışıq. Bir riyazı isə Allah'ın qalıdır ki, Rəsul Qüleyevin bizim seçkindən sizə nə bir səs qalmıyor. Məli, Rəsul Qüleyevin ən azı ikinci tura keçməsi üçün muhtəsələ hər məntəqədə 140 səs qalmıyor. İkinci tura kesin bir başlamamızda ki, her mantıka üzere 140 ses var. Bizim mantıkanda Rolanda tekrar 100 açı mantıka, 104 mantıkadır. Her mantıka 140 bu iki. 114 ses çizdi. 114 en azı Lankar'ın tutulmadı. 14. Ama nezir alsak ki, Lankar'ın 100 Şamak'ın da 140'ını Lankar'ın mı götürmedi? Sübet gelir 280 nefardı. Nezir alsak ki, Azerbaycan'da 10 rağında da bizim teşkilatımız demeler ki yoktu. Yine bir 30% artı ücreti Lankar'ın üzerinde. Yine her mantıkla en azı 300 ses tutulmadı. Bizim gelen kapı... Derve bir 10 bin düşürür ha bize. 10 bin düşürür. 10 bin düşürür. 100 bin 140 mı
140 bin kere daha alıyorlar. 14 bin edilmek zorundasın. 140 bin kere daha alıyorlar. 140 bin lira daha alıyorlar. Farklı bir 30 bin lira yapmışsak var mı? Değil mi Ankara? 200 lira alıyorlar. Mümkün de ancak ben işlemeye alındım. Çok işlemeye alındım. Ne şimdi arkada olmazsa? 30 bin çatır mesela orada, onu işlemeye alındım. Minimal, tabii ki minimal sesini göstersin. Zülayir Muhammed'de 45 bin bütün meldege bir yansıla ayında verişen masalı kilometrenin dışlarında bileklisine 113 bin sesçi var. O 113 bin sesçinin tekrüven diyeyim de bir 50% olmasa 40% aynı yok. O 100% da yani biz artık hesaplamaların altını değerleştiririz. O sesli davalı da çok güman değil. Bir meşgalar tezgahı olsa bir vücudan numaralarını onu alma lazım. Biz onu elde edildi ne edersiniz? Bizim şerbet o istikamette gelirdi. Çok güman hazırlık işler gelirdi. O da biz herhalde ona tam hazırdır. Biz onların kabını gösteririz. O seçki çarşını kuzen kesmeseydi biz de o merdikeler de belirlediğimiz numaralar artık meyelleşir. Şimdi orada bazı değişikler var çünkü inşallah sırf gelirler, onlarla benzemeye lazımdı. Onu bizim kendi rahatıyla biz anlaşalım. Bizde problemler ciddi şekilde var. Öyle şeyler var ki, Necan en büyük kendi boğazını benim orada özenim yok. Düzdür, benim o kendi kesmeseyim, orada çıplak dostlarım var. O seçki kapamayızın problemi de yok. Şimdi bir an önce geçsem 20 nefer orada partiye dahil olması için hiçbir problem yaramıyor. Geçen bu manalar derdi dedi. Basit bir şey, asıl size diye, siz burada olduğunuzu öğrenmen size diye. Reklam teşkilatına, sizin son devrede, merkezi aparatın bütün siyasi fethi, başı şehir teşkilatlarına yöneldiğini öyle, bütün istikamete ona yöneldiğini öyle. Demek olar ki, sabah yine ne zaman anlamışsınız, bugün bir nesil esas rayonu var. Şimdi ben sizinle bir sıcaklıkla dediğimde, yine müstakların rayonları olur. Ama çok tersizler olsun ki siz özünüzü ötürüp eylemler ki Necan Adani böyle gidiyor getirin. Prinsipçe, prinsipçe yok bir neçe, bir, yok onlar da cevap, bir neçe Kırçabı'nın Pazarbaşı siyasetine vardı, Kırçabı Rus sözü oldu. Esas bayanlar bir kentlerde saklanılmalıydı. Regiona vardı. Bak bugün mesela etraf eyleyin ki bu prensiplerin yanlışında, ben istiyorum sağlar aktivitesi, neyin aktivitesi böyle? O zaman Ramzan Hanım için ben metinde geldim. Başka zorunum ben dedim de gelip bakarsın. Onunla geldiğinden sonra artık meşterlerde mezunlar da tersizlendirebilirler. Yani bunun şey dediler, meşterinde aynı da bizim kesime tersizlendirdi. Çünkü bütün ustakta bütün aparat Bakı bayanlarına koydu, bütün bayanlar azı başıda özü göstermeye çalıştı. Öyle bir ki sosyalizm yarışına girdiler. Ama yarışa girip gözün göstermiş. Azı yarıştan yarışa gire gire arkada da öyle noktalar olmalı ki o yarışta işler gelemezsin de güçlenmeli. Çok tersim oldum ki etraf edeyim. Mesela rayonumuzda bizim renklem teşkilatı, güçlenmesinin real imkanları var. Bu kuvveti biri 10 artırmak için bilen milletler hemşehrimizde bizim imkanlarımız olur. Ona dikkat yönlendirmeliydi. O meseleler istenirse o işler görünmeliydi. Ben değişirim, 15 nefer bir miting yaparım. Lise vakti mitinglerden kalmadan, en aşağısı 20 nefer, 25 nefer. Dedim, kesen de aşağı oldu, 18 nefer bir zamanı oradaydı. En aşağısı. Yani biz pazarladığımız kadar öz fethimizle gönderdik. Münasipet, bak geldi dinle Kurban Bey geldi, değil miydi? Ben Akşı Bey'in fethini çok istiyorum, yerli insanımızı, vermedim ben. Maralanmam lazım, ne diye? Ben bunlarla maralanmam lazım. Ben artık oynadım, Serdar Bey'le oynadım. Siz artık rayonlar yantan çıktı. Siz rayonlarda çöp, parti yaptı. Niye olur? Ne de olabilir ki bu rayonlarda? Ben şu an bir tayin olan adam, atıp söylerim ki, konferansla gelip burada iştirak edeyim. Konferansla müşavir gelirse ne de olacak? Bir de mesul mesela halinde maralanmazlar da var ne yapalım? Bak, yok bu Demirel'in maralama telefonla gel bir de otur peş nefesini söyledin ne olur? Ne olur sizden bir de müşavirle bir de ben de bizim rayon merkezinde oturup bir çay içim derim. Zavat Partisi ciddi işler var, ben size haberdar olurum. Zavat Partisi ciddi siyasi işlere başlayıp işleyecek. Sizce partiler diyebilmem, kesinlikle tekrar görmemem. Anladım Zavat Partisi artık işler böyle ciddi cehennemle başlayıp ve işleyecek. Artık aynı avata elemeye çalışır, muhtelif oyunlarla. Tamam, şurası yarar burada. Muhtelif oyunlarla, muhtelif de sizdir. Biz de Beşar Durmur'u, biz de bizim siyasetimizi bayanları ve şeylerdir. Bir esas gönderdim, bir için. Kendilerde, doğum şehrinizde büyük o sayfa başçılarının aslında görüşlerine ben çalışıyorum, sertledim, muhalif sertledi. Sizdir, bir ülke sen cehennemde bir insanı getir, onun için o kendimizde numarasını işten çıkarttı. Bir de bir tane adamımız var, onu da işten çıkarttı, yazdım çağırıp. Nerede biz orada asak alanını görüşeceğiz.
Mesela size izlesin, ders var, iradın değil, iradın değil, var değil. İstiyorum ki, mərkəzi təşkilat bizden tez-tez əlaqə saxlasın. Siz maliyyə kağıtı bilirəm, siz de başka rayona təhkim olunuzuz. Ancak ben bilirəm ki, siz benim gözümün qabağında abi, heç olmasa 10 dəfələrlə həmin rayona təşkilat sədirlərlə, heç olmasa üst böyük gəlmiş sizlə söyləyəm. Mesela biz mitingdə, Akif Bey mitingin yanında köçürdü, biz kalmışız da rayona təşkilatın. Aslında rayon təşkilatını içerdik, ondan əzbara tutup görüşdük. Ben görüşmedim, niye? Sen benim yanımdan keçsin de, biz sifatini çevir de böyle taraf. Ben zorla gelmeliyim, Akif Bey'in varlığı yok. Ben görüşmedim ondan mitingi. Sonra akırda görüşen de dedim ki, benim fikrim olmayıp, bize hep fikrim olur, Reşat Teşkilatı kalmış orada. Ne oldu, Serdar Bey geldi, uzaklaştı, öpüştü, görüştü, onu tebrik edildi. Akif Bey'in de işi soğudu, ona aldılar. Evet, evet. Olabilir, şimdi bundan sonra yakın ciddi vaziyet değişecektir. Şükürler imkanı yoktur. Yok, söhbet imkanı yok, yok. Mali imkanlarına söhbet çökmüyor. Yani bir nenevi testler görmüyor. O siz buraya gelmeyin sonra. Anlasın Allah bu defayında, bayanda. İster istemez meynet sanıyor da bu inşallahın her biri sabah edip kentte gidip Kurban Bey hafta bile verdi. İnandırım size her gün sabah bir kere partisi dağıtın edip getirdim. Ben çalışırdım yerimiz, çalışıyorum. Ben teşkil etmişim, bir hafta bilirsin. Bundan bir tane. Siyasi şöyle tam terkibe gitmedi onlar. Tam tərkibdə. Bu əvvəla rəhbərliyin, rayon şöbəsinin rəhbəri hörmətidir. Rayon rəhbərliyi dövlət olanlar görürlər ki, Arif bəyin çağırışına partiya bütünləri tökərdir. Gələdiklə də bu günlər. Sadəcə olaraq bizim yas düşdü, alınmadı. Görürlər, müəllim alınmadı bizim siyasiyonun yüzündür. Aksaqqalar bütün Azərbaycan haqqı olur. Bizim darısı növbələ qalmalıdır, bizim ümumiyyət. Onlar bir gəlmək alınmıyordu. Akif Bey'den dostlar, yaxındılar. Mənim fikrimi Akif'a getirmeler. Onlar hamısı düzeləcəkdir. Yani, Akif Bey'den bir vaxtı gələcək. Çalışacak ki, bu görüşleri biz artık sistemi eləyək. Tez gəl biləcək. Mən sakit deyilmə fikrim yoxdur. Bütün önünə gələcək, o zaman da bayaq Akif Bey deyən kimi, doğrudan da Lənkəran, bizim elə bir programımız var. Lənkəran bu rayonun, regionun aparıcı rayonudur. Xalq cəhbəsindən baxdı, beləncə edirdik. Elə bir aparıcı rayona biz istinad edirdik. O rayonda həmin zonada başqa rayonlara rəhbəli edirdik, kömək edirdilər. O vaxt gedirlər Astara, Lerik, nə bilim, Masallı, Cəlləbar. Ən çoxu Lənkəran hesabına dağıtır. Yəni, lokomotiv Lənkəran dağıtırdı. Bunda həmin şey olacaq. Bəli, bəli. Ona görə də sonra icra başçı qoyurlar. Burada icra başçı qoyurlar 3 dənə rayonu. Söhbət nədən gedir? Mən Namit Bey, Namit Bey çok vacib bir mesele toplandı. Ben 95'de Amerika'da oranda bir şey bildim ki, sevkini senden ben böyle yok, kişiler elde edin uşaklar. Bu müsaba Aksakallar Şurası yaratsın. Siz mektedere girin, mektedin uşaklarla tebliğler çekin. Sevkini burada uşaklardır, böyle yok. Bunu ben Amerika'da evvel diyen de ben hemen yani bunu kendimizi buraya danışıyorum. Buraya danışıyorum, güzel uşaklar. Sonra da aydın oldu ki, deməli, Türk Amerikan prezidentləri şirki vaxtı ən çox səhv edirlər məktəblərin görüşləri. Uşaq axı biraz şey oldu, maraqlanan orada, Ruslan Milyonov'un sözü var. Maraqlanır hər şeylə. Diqqətçil olur, həvəskar olur. Uşaq görür ki, qoyub məktəb edən təzə əmir yarır. Danışı deputatlıqdan, nə bilim, prezidentlikdən zaddan. Adın biri uşaqlarla təmas görürsən, uşağın sənə məhəbbəti yaranır. Uşaq ki, evində dədəsinin anasını yaxadır, yapışır ki, Arif əmi gəlmişdi, gedə o səsini, dedi ki, dədə o deyil, mən səs verirsin. Çünki sizə qəmbir alacaq, misal verirəm, evinə. Kim satır? Ona görə də çağrışın evi yox. Aksaqallarla iş yaparmaq bir yana, ADP qoyun gənclərlə, məktəblərlə məyyən tədbirlə keçəsin. Düz o şeydən zor maliyyə bağlı. Misal üçün, Arif əmi burada deyək ki, maliyyəsi olsa, imkanı olsa, ADP belə edə bilər də, ən yaxşı oxuyan şagird üçün bir kriz. Bütün proqramlarımız hazır, boş proqramlarda yazılıb, hamısını sürdürüz, hazır. Nə kriz? Və yaxud da şey gəlir keçirir. Ha, şey gəlir keçirir. Bir daha yaxşı kriz aldı, qoydu bura. 5-10 dənə məktəbdə gətirdik. Uşaqlar, o uşaq dedi, bütün uşaqlar başlasa, ki, getdi, mənə Arifəm belə başladı, başını saldırdı, öptü məni, mənə hədiyə verdi. Uşaqlar işləmək lazım. Çətindir, bilirəm, çətindir, mən sənə yolunu dedim də. Lənkəranda pullu adamlar var. Sadə olaraq təmas qurmaq lazımdır, izə yeməklər, danışmaq lazımdır. Onlar gir kömək eləsinlər. Sabah Rasul müəllim gələndə, rayonu deyir ki, gəlir mənbələrdir. Rəhansız istiqanın çərçivəsində buyursun edər eləsinlər.
Bu iş mevzu olmalı. Böyle esas mesele neye getiriyorum ki? Ümitle bir olmak diyor, cemaat geldi ve köprü olsun sen söyleyeceğiz. Lojik sen söyle bana, cemaat teşkil ediyor. Burada kendimiz ona göre yoktur bir şey ki, biz mağara kalmıyız. Biz bu 140 nefer, bir dakika 100 sayısındaki Keryan'ın kendinde 140 nefer biz alanımız gelecek. Biliyorsun, şimdi gözü kör değil, bizden haber söylüyor, bizden arası olmayan adamlar yaptık, bir 15 nefer geldi, 100 nefer satıyor, arasından satıyor. Bu ileri 155 nefer. 140 nefer siyasi, seçkiye en az bir ay dağmış yerler arası bir ay dağmış olmalı, bilmez lazım. Kulak kentte, öyle eserli nerede olmalı ki bu adamlar bile satır edecek. Ve seçki günü de, yıkan adam yıkan adam, seçki günü de satır edecek, söz verir sen. Yani minimal programı da olmalı. Nihayet seçki macalası kabul olmuyor, kabul olmadı sökmeyi, mayarın ortalarına göre kabul olmalı. Ona da kabul olmalı. Yani bir seçimde işte hareket edildi. Yani bizim istediğimiz seviyede olmadı da asıl alınır. Yani zaten çok şey edilmiş bir alanı yok. Asıl alınır işte. Tabii ki bizim kutmadığımız kadar. Demek ki Maya'nın evvellerine ben o kadar da bir toplam. Yok dese konferansın kesinlikle başı bizim daha mı spesyal olacak ki konferans kesinlikle şey yapıyoruz. Esas özellerde işler o istikamette hem de özellerde işlerin olması gerekiyor. Yani konferans altında gelecek. O konferansın bir de feyri onda olacak ki özellerin mekanizmini bir daha tanış olmak, bir daha onları arttırmak, bir daha onların faaliyetini bilgilendirmek. Konferansın feyri onda olacak. Tabi öz işimizi göreceğiz. Adını da koyduk ki konferansı hazırlamak. Bakış toplayın. Bu kohumlar var. Bizim konuşmamız bu yaşara uttu belki, yani tebrikatinin uttu. Yani bu kamanda ki var, onlar son sınavdan dağılmış, sonra da yeter sayılır. Bize yansın. Yani onun resmen ağası, şehir ağası Zeynep tanıyor. Kendi ağası Cemal da çok tanımlı. Onun şehir ağasında vaktiyle... Böyle çok sağ olun, herkese minnettarım. Bir de şey getireyim, bir de sahip edelim kendini. Yani bizim... Sen idare et, ne dersin? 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 İkisi beşinci günü. Beşinci günü patlarlıları vakti varlar. Sarı balık sen de beşinci günü koşturdun. Saat üçte yok, dörtteyle yazıydı. Şimdi saat dört tamamda her birinizi, bir miting aldığı metresimiz aşı olmadı. Her birinizi buna davet edelim. Esasen aparızı heyet, nezaret teftiş ve mühendis bir vermiş taşı mezburi karakter taşıyor. İşitirsizler mi? Oldu. Çok sağ olun. Kurban Bey size bir daha teşekkürünü bildirir. Var olun.